Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günləri mən sizə yeni satışa çıxan mənzili təqdim edəcəm. Mənzil çox münasib qiymətə satılır, bazar qiymətindən aşağı qiymətə satılır. Yəni, ilk öncə olaraq mənzilin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir, deməli, yeni yasamalda, 77 nömrəli marşrutun sonunda olan yeni bir tikilidə yerləşir. 19 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Mənzil 52 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlmədir. Dəyərli izləyicilər, hal-hazırda sizin mənzilin, yəni qonaq otağını, zal otağını təqdim edirəm. Geniş sahəsi olan belə bir zal otağımız var. Mənzil tam təmirlidir. Mənzillə təmirdən sonra bir müddət yaşayış olub, hal-hazırda yaşayış yoxdur. Gördüyünüz kimi qonaq otağımızda belə bir qardiyalı şkafı yerləşdirilib. Gördüyünüz bu əşyalar mənzilin qiymətinə daxildir. İndi isə ətraflı olaraq mənzilin digər otaqlarına sizi tanış edeyim. Gördüyünüz kimi qarşıda bizi giriş qapısı qarşılayır. Mətbəximiz yerləşdirilib xol hissəyə. Bura bizim mənzilin, deməli, xoludur. Zal otağıdır. Belə bir qardrov şkafı yerləşdirilib. Qardrova. Dəyərli izləyicilər, videomuzu bəyənək, kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Gördüyünüz kimi, bura bizim mənzilin dəhliz xol hissəsidir. Sanitar qoşaqlar birlikdə yerləşir. Geniş sahəsi olan belə bir sanitar qoşağımız var. Mənzilin ümumi sahədi xatırladım ki, sahəsi 52 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəlməlidir. Mənzil 19 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Bura bizim mənzilin yataq otağıdır. Gördüyünüz bu əşyalar da qiymətə daxildir. Mənzilin qabağı açıq, yəni şəhərə görüntü var. Gün görən mənzildir, işıqlı mənzildir. Burada isə bizim mənzilin eyvanıdır. Gördüyünüz kimi hər bir otaqdan da giriş çıxışı var eyvana. İstilik sistemi kombidir, yəni kombi radiatorları quraşdırılıb, işlək vəziyyətdədir. Dəyərli izləyicilər, mənzilin qiymətini aşağıda şərh bölməsində qeyd edəcəm. Qiymət, yəni münasib qiymətə satılır, bazar qiymətindən ucuz qiymətə satılır. Videomuzu izləyicilər üçün təşəkkürlər.